Bəli, əziz dostlar, artıq verilişimizin ikinci saatindəyik. Bu dəqiqədən etibarən bizə yenicə qoşulan hər bir kəsi salamlayırıq. Sabahınız xeyirli olsun deyirik. Bu səhər informasiya proqramı öz axarında davam edir. Və verilişimizin ikinci saatında isə maraqlı bir mövzunu müzakirə edəcəyik. Maraqlı və hər birimizi yaxından ilgiləndirən bir mövzu, düşündürən bir mövzu. Əsrin bəlası, vərəm xəstəliyi və ona səbəb olan pis vərdişlər. Xüsusilə də pis vərdişləri bildirmək lazımdır, onun altına xətt çəkmək lazımdır ki, nəinki vərəm xəstəliyinə, bir çox xəstəliklərə ümumən səhhətimizi öz mənfi təsirlərini göstərir. Biz isə bu gün onun vərəmə göstərdiyi təsirlərdən danışacağıq və bu məqsədlə də efirimizin qonağı var. Qonağımızı sizin diqqətinizə çatdıraq. Yevlax Mərkəzi Xəstəxanasının vərəm əleyhinə şöbəsinin müdiri Bəyaz Zabborov bizimlədir. Bəyaz müəllim, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Vərəm xəstəliyi və ona səbəb olan pis vərdişlər. İlk olaraq verilişimizə belə başlayaq, mövzumuza belə başlayaq. Vərəm xəstəliyi nədir? Bax, bu insanlar bundan əzab çəkirlər, bu xəstəliyə düçar olurlar. Buna səbəblər nədir? Birinci növbədə bu xəstəliyi haqqında məlumat verməmişsən əvvəl, onun tarixi haqqında məlumat vermək istəyirəm. Vərəm xəstəliyi yer üzərində ən çox, ən geniş yayılmış xroniki infeksion xəstəlikdir. Bəli. Bu xəstəlik haqqında ilk məlumatlar hələ eramızdan 5000 əvvəlki illər tarixində bu Almaniyanın Heidelberg şəhəri yaxınında aparılan arxeoloji qazıntılarda tapılan sümüklərdə döş fəqərələrində vərəmə xas olan dəyişikliklər tapılmışdı. Bundan başqa qədim Misir mumiyalarında da müayinələr vaxtı iri oynaqlarda vərəmə xas olan spesifik dəyişikliklər müşahidə olunmuşdur. Bütün bunlardan aydın olur ki, elə bu xəstəliyin tarixi insanlıq tarixi ilə eynidir. Bəli. İnsan yarandığı gündən bu günə yarandığı gündən bu infeksiya, bu xəstəlik, bu vərəm beynəlxalq adı bunun tuberkulyozdur. Bəli. Yəni düyüncək qabarcıq deməkdir. Rusiyada buna çaxotka deyirlər. Çaxotka. Yəni öskürməkdən arılma, arıqlama, üzülmə. Bəli, bəli. Bir qədimdə də belə, keçmişdə də belə sözlər çox işlənirdi. Filancə çaxotqadır. Bax, bəli. Bu mənə bu sözdən götürülübdür. Çaxotqa, çıxotqa, bu tip bəli, sözlər işlənirdi. Bəli, bu sözlərdən götürülübdür. Ən geniş yayılmış infeksion xəstəlikdir. Dünyada hər il 10 milyona qədər insan bu xəstəliyə yoluxur. 10 milyon. 3 milyona qədər də insan bu xəstəlikdən dünyasını dəyişir. Təəssüf olsun. Hər 10 saniyədən bir uşaq da bu vərəm xəstəliyindən dünyasını dəyişir. Dünya üzrə verilən statistik, Ümumi Dünya Səhiyyə Təşkilatının verdiyi məlumatdır. Bunun da əsas səbəbi bu xəstəliyin mövcud olmasının eramızdan əvvəl də mən misal gətirdim, 5000 əvvəl hələ o tarixlərində bunun haqqında məlumatlar var idi. Amma bunun törədicisi aşkar olunmamışdı. İlk dəfə bunun törədicisi 1882-ci ildə Alman bakteriyoloğu Robert Koch tərəfindən oldu. Bu xəstəliyin deməli törədicisini aşkar elədi və hər ildə deməli mart ayının 24-də Səhiyyə Təşkilatının qərarı ilə Beynəlxalq Vərəm Günü qeyd olunur. Bu Koxun şərəfinə, tapdığı günün şərəfinə deməli mart ayının 24-də. Ancaq bu xəstəlik deməli 1882-ci ildə tapıldı törədici, amma onun müalicəsi hələ də dərmanlar tapılmamışdı. İlk dəfə deməli 1945-ci ildə Alman bakteriyoloq, Amerikan bakteriyoloqu Waxman tərəfindən streptomisin kəşf olundu. 50-ci illərin əvvəlində yeni preparatlar Yapon alimləri tərəfindən izoniazid, rifampisin və digər preparatlar kəşf olunduqdan sonra bu xəstəliyin müalicəsi ilə tam məşhur olmaq mümkün oldu. Həqiqətən Bəyaz həkim, maraqlıdır. Bilirsiniz, nə maraqlıdır? Elm, texnika inkişaf edir. Demək olar ki, artıq robotlar hazırlanır. Onlar insan əməyini əvəz edirlər. Və belə bir dövrdə vərəm xəstəliyinin hələ də müalicəsinin tapılmaması müəmmalıdır. Nəyə görə bunun necə deyərlər, törədən amilləri bilirik və onun müalicəsini tapa bilmirik? Əsas birinci səbəbi xəstəliyin tam müalicə olmasının birinci vaxtında aşkar olunmalıdır. Xəstələr vaxtında müraciət etməlidirlər. İkincisi, bu ailədə o xəstə vaxtında əgər yoluxucudursa, izolyasiya olunmalıdır, cari və tamamlayıcı dezinfeksiya işləri aparılmalıdır, kontaktlar müayinədən keçməlidir. Bunun tam müalicə olunmamasının əsas səbəbi vaxtında müraciət etməməkdir. Bəli. Yəni xəstəliyin kiçik formaları qısa müddətdə, 6 ay müddətində tam müalicə olunur, sağalır. Ancaq onun gecikmiş formaların müalicəsi 9 ay,
bəzən 12 ay, bəzən isə 18-24 ay müddətində rezistent vərəmlər deyirik, müddətində davam edir. Ona görə əsas birinci səbəbi xəstəliyin gecikmiş destruktiv formaları deyirlər, dağılma formaları. Kavernoz formalarında təbii ki, müalicə çox çətindir. Bunun da əsas səbəbi vaxtında müraciət etməmikdə o kavernalar əmələ gəldikdə ağciyə toxumasında fibroz təbəqə əmələ gəlir. Xəstəliyin başlanğıcı yerdə. Fibroz təbəqə də elədir ki, onun içərisi virulot mikroflorla dolu olur, amma verilən dərmanlar gedib onlara təsir etmir. Çünki ətrafında necə şar kimi fibroz təbəqə olur. Bu gecikmiş formaların da vaxtında müalicə olmamasının əsas səbəbi bununla əlaqədədir. Həkim, bir çox insanlarda bu xəstəliyin əlamətlərini bilmirlər və səhətində baş verən problemlərin məhz vərəmə gətirib çıxaracağını heç təsəvvür belə etmirlər. Bu xəstəliyin əlamətləri nələrdir? Bu xəstəliyin əsas əlamətləri birinci növbədə 2 həftədən artıq aramsız davam edən səbəbsiz öskürmə, gecə tərləmələri, ağrı, kürəkdə əsas kürək nahiyəsində olan ağrı, arıqlama, temperaturun febril həddə, subfebril həddə davam etməsi, yəni 37-37.5, 38-ə qədər davam etməsi, ürək döyünmə, təngə, nəfəsli, iştahsızlıq, arıqlama, əsas xarakterik əlamətləri bunlardır. Amma elə olur ki, xəstə bizə müraciət edir, deyir, heç bir xəstəliyim yoxdur, qan xayxımı ilə, qan qusumu ilə. Belə formalar da var. Bunu da əlaqələndirirlər ki, ay, soğuk dəymədir, qripdir, siqaret çəkirəm, buna görə öskürürəm, əzələ ağrısıdır. Hansı ki, bunlardan bütün proses 6 ay bundan əvvəl inkişaf edir, xəstələr fikir vermirlər. Vaxtında müraciət etmirlər. Həkim, siqaretin adını çəkdiniz, buna təsiri varmı? Təbii ki, nikotin tənəfüs yollarına əlaqədər, siqaret çəkmək əsas tənəfüs yollarına əlaqədərdir. Ucun müddət siqaret, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə gündə 5 ədəd siqaret çəkən adam, 10 ədəd siqaret çəkən adam 5 ildən sonra onlarda bronxit əmələ gəlir. Bəli. Obstruktiv bronxit ağciyər xəstəliyinin də əsas səbəbi siqaretdir. Bəli. Siqaret tənəfüs yollarını zədələyir, bronxların forması dəyişir, yəni orada ventilyasiya pozulur, orqanizmin oksigenlə təminatı pozulur. Maddələr mübadiləsi düzgün getmir, immuniteti zəifləyir, həm də bronxitdən başqa da obstruktiv ağciyər xəstəliyi inkişaf edir, yanaşı ağciyər ürək xəstəliyi. Təbii ki, bu halda vərəm xəstəliyinin inkişafı üçün də şərait yaranır. Siqaretdən başqa alkoqol, zərərli adətlər, narkotik maddələr, bunlar da hamısı insanın immun sistemini zəiflətdirən faktorlardır. Bu vərəm xəstəliyi çox insanlarda yolxur, amma xəstəliyə əmələ gəlmir. Deməli, xəstəliyin əmələ gəlməsinə, gəlməməsinə bir səbəb də orqanizmin immun sistemidir. Bəli, bəli. İmmun sistem, bu Meşnikovun fagositoz belə bir qaydası var. Bu fagositoza görə bizdə fagositlər udurlar. O vərəm çöplərini yeyirlər, orqanizmdan çıxır. Hansı insanda ki, immun sistem zəifdir. Bəli. İmmun sistem zəif olan insanlarda bu xəstəlik inkişaf edir. İndi burada bir sosial faktorlar da var. Təbii ki, burada qidalanma faktoru var, məşət şəraiti, iş şəraiti, bunların da təsiri. Tam adama göre olur, hamısı təsiri. Hamısı bir yerdə yığışdırdı, təbii ki, bu xəstəliyin əmələ gəlməsində şərait yaradır. Bəzən hələ burada günəş şualanmasında rolu var. Bəli. Bu xəstəliyin əmələ gəlməsində. Hətta günəş şualanır. Günəş bəli, bunların da təsiri var. Həkim, xüsusilə siqareti vurğulamaq istəyirəm. Sosial çarxlar çəkilir. Demək olar ki, bütün dünya bunun uğrunda mübarizə aparır. Maraqlıdır, insanlar hələ də bu pis vərdişdən yayına bilmirlər. Bunun əsas səbəbi nədir? O asırlıqdırmı, sadəcə vərdişdirmi, insanın psixologiyası ilə bağlıdırmı? Bu səbəblər nədir bununla bağlı? Bu asırlıq da öyle, bu narkomanlarda asırlıq olur. Bu da mərkəzi sinir sisteminə əlaqədə iz qoyur. Ona görə narkomanlarda bu zərərli vərdişdir. Zərərli vərdişdir, mən onu da deyim ki, bu siqareti birdən atmağın da orqanizmə heç bir mənfi təsiri yoxdur. Kim deyirsə ki, siqaret atdım, belə oldu. O, təbii ki, düzgün deyil. Ona görə ki, sən siqareti çəkirsən, içində yüzlərlə zərərli maddə, kanserogen maddələr. İndi mən vərəmdən danışdım, bəyə onun xərçəngin əmələ gəlməsində rolu var. Bu zərərli faktor kimi. 95% məsələn, ağciyər xərçəngi olan insanlar siqaret çəkənlərdir. 95%. Bu sübut olunub.
Elmə əsaslanmış sübut olunur. Çox böyük bir göstəricidir. Böyük bir göstəricidir. Siqaret çəkənlərin 95%-ində acil xərçəngi inkişaf edə bilir. Təbii bu hamıda yox. Hansı ki, müəyyən faktorlar var. İndi xərçəkdə müəyyən faktorların rolu var əmələ gəlməsində. Ona görə də siqareti atmaq istənilməmək mümkündür. Heç bir onunla asıllıq yoxdur. Ona lazımdır möhkəm iradə. Bəli, bəli. Möhkəm iradəsi olan insanlar siqareti istənilən dəqiqədə də atarlar, atarlar. Yəni, heç bir zərəri də yoxdur. Psixologiyamızla bağlı da əsas. Psixolo, bəli, bəli, iradə. Yəqin ki, siz deyişmişsiniz, bəzi insanlar var ki, belə çıxışlar eləyəndə, belə fikirlər səsləndirəndə onlar da özlərinə təsəlli verirlər. Deyirlər, məsəl üçün, bizim kənddə bir qoca kişi var və o 15 yaşında siqaret çəkir, 90 yaşı var. Siqaret onu heç bir şey eləməyib, hələ də yaşayır. Və yaxud bəzi insanlar var ki, deyir, mən siqareti tərk etdim, bir ay tərk etdim, dişlərimdə ağrılar başladı və yaxud başqa, necə deyərlər, orqanlarım özünü necə deyə, kəskin şəkildə biruzə verdi, orada hansısa fəsadlar oldu. Bax, belə-belə özlərinə təsəlli verirlər və yenidən siqaret çəkməyə başlayırlar. Yəni, bunları yəqin ki, sizlə... Heç bir elmə əsası yoxdur. Bəli, bəli. Elmə əsası yoxdur, ancaq insanda iradə lazımdır. Bu zərərli vərdişdən əl çəkmək. Çünki gec-gec mən Ümumdünə Səhiyyə Təşkilatının məlumatını sizə bildirdim. Bəli. 10 dənə papiros çəkən adam 5 ildən sonra bronxit xəstəliyi əmələ gəlir. Həkim, gündəlik həyatda rast gəlir, nəinki 10 paska-paska siqaret çəkən insanlar da var. 20, 40, 30 dənə belə siqaret çəkirlər. Bu sosial bəladır. Bəli, bəladır, həqiqətən də. Bundan da mübarizə aparmaq lazımdır. Bunlar nəinki özümüzü, hətta ətrafdakı insanları onun tüsü vasitəsilə də zəhərləyirik. Pasiv tüsün qabili deyirlər, ətrafdakilər də elə pasiv şəkildə qabil eləyir. Eyni zərərli təsir ətrafdakı insanlara da göstərilir. Ona görə bu zərərli vərdişlərdən əl çəkmək lazımdır. Bəli, bugünün mövzusu vərəm xəstəlikləri və ona səbəb olan pis vərdişlərdir. Bununla bağlı fasilədən öncə söhbət apardıq və indi də söhbətimiz davam edir. Bir daha diqqətinizə çatdıraq ki, bugünkü qonağımız Yevlax Mərkəzi Xəstəxanasının Vərəm Əleyhinə Şöbəsinin müdürü Bəyaz Zabbarovdur. Həkim, vərəm xəstəliyi və ona səbəb olan pis vərdişlər, siqareti xüsusilə biz vurguladıq, onun haqqında söhbət apardıq və burada spirtli içkilərin də təsirinin olduğunu bildirdiniz. Bu da siqaret kimidir, vərdişdir, yoxsa bu asılıq yaradır? Bu da zərərli vərdişdir, əlbəttə xroniki alkoqolizm deyirik, bu asılıqdır, alkoqoldan asılıq xəstələrdir. Buna abstensiya sindromu deyirlər, belə xəstələr görsəniz, qanda spirtin konsentrasiyası azalan zaman ağrılar olur, əsəb pozunluqları, narahatçılıqlar olur. Bunlar da narkoloji dispanserlərdə xüsusi müalicə usulları var. Orada müalicə olunur. Əgər xəstənin özünün istəyi varsa, belə xəstələrdə müalicə olunur və tam sağalır narkoloji dispanserlərdə. Bəli, müalicəsi olur. Ancaq sizin də bildirdiyiniz kimi, əsas birinci məqam burada necə deyərlər, iradənin olmasıdır. Bəli, istək iradə. Bəli, istək və iradə olarsa, tərk etmək olar. Mümkün. Çox insanlar bilirlər ki, siqaret çəkməsəm yaşaya bilmərəm, nəfəs ala bilmərəm. Əslə belə deyil, bu psixologiyamızla birbaşa bağlıdır, fikirlərimizlə bağlıdır. Əgər biz fikirlərimizi ondan təmizləsək, deməli, həyatımızı da təmizləyə bilərik. Artıq siqaretsiz, spirtli içkisiz bir həyata, rahat həyata başlayaraq. Həqiqətən də bəzi insanlar var ki, sual verirəm ki, siqaret çəkmişsən əvvəl 10 il, 15 il siqaret çəkiblər. Onu tərk edib. Deyirəm ki, özündə hansı dəyişiklik hissetmişsən? Deyir, sanki bir yüngülləşmişəm, sanki rahatlıq var. Artıq heç nədən asılı deyiləm. Əvvəllər deyir, bir iş görürdüm, bir ağlım, necə deyərlər, bir fikrim orada qaldı ki, vaxt tapım, gedim bir siqaret çəkim. Evet. Və siqaret çəkəndə də insan, müxtəlif insanlar psixoloji cəhətdən özünə qapalı olurlar, müxtəlif fikirlər, o qəmli, qüssəli fikirlər beyninə gətirirlər və bu da pozitiv əhval-ruhiyyəni demək olar ki, çorluyur. Adətən belə çəkilir və hətta bəzi insanlar bildirirlər ki, mən siqareti keyfə görə çəkmirəm ki. Yəni, bu da psixologiyamızla bağlıdır. Oksigen əvəzində tüsü qəbul edir. Bəli, oksigen əvəzində tüsü qəbul edir. Zərərli tüsünü. Bəli. Təbii bu ziyanlı aydındır. Həkim, bəs vərəm xəstəliyinin müalicəsi varmı? Müalicəsi necə aparılır? Vərəm xəstəliyinin müalicəsi, deməli, Ümumdünyə Səhiyyə Təşkilatının göstəriş protokol qaydaları var. 4 kateqoriyada aparılır. Onun birinci kateqoriyasında 4 preparatla 6 ay müddətində aparılır. İkinci kateqoriya xəstələr isə 5 preparatla 8 ay müddətində aparılır. Bundan başqa, son dövrlər belə bir terimin də əmələ gəlib, polirezistit, multirezistit verən formalar aşkar olunubdur. Bunları da biz təbii ki, xəstələrin bəlğəminin müayinəsi əsasında müəyyən edirik. Bu xəstələr hamısı bəlğəmlər yığılır, elmi tədqiqat aciyyat xəstəliklərinin üstündən referens laboratoriyasında müayinədən keçirilir.
həm mikroskopik, həm də əkmə üsulu ilə. Bəli. Və əkmə üsulu ilə də xəstələrdə əgər birinci sıra bayağı adını çəkdiyim ki, dərmanlar var idi, kəşf olmuş dərmanlar, görürsünüz, onlara rezistent vərəmli xəstələr olur. Bəli. Bu polirezistent xəstələrin müalicəsi 12 ay, multirezistent xəstələrin müalicəsi isə bir və ya iki ağciyyədə yerləşməsindən asıl olaraq 18-24 ay müddətində davam edir. İndi son dövrlər yenə bir formada aşkar olunub, XDR xəstələr deyilər, hansı ki, bütün birinci, ikinci sıra vərəm əleyhinə dərmanlara rezistent vərəmdir bu. Bunların da müalicəsi 24 ay müddətində davam edir. Əsas məsələ budur ki, xəstələr bu müalicələri vaxtında düzgün, adil qəbul etməlidir. Bəli. Onda əlbəttə ki, bunda müsbət nəticə əldə etmək mümkündür. Həkim, hər bir xəstənin inkişaf dövrü var, yəni başlayır və inkişaf eləyir, müəyyən bir yerə qədər davam eləyir və xüsusilə də söhbət vərəm xəstəliyinə gedirsə, əgər onun erkən bir vaxtda müalicə olunmazsa, hətta ölümə də gətirib çıxara bilər. Hansı vaxt müddətində əgər xəstələr həkimə müraciət etsələr, bunun tam müalicəsi mümkün olar? Bax, indi səhiyyəmizdə 2017-ci ildən biz izbi arı tibbi suğorta tətbiq olunmağa başlayıbdır. Mən sizə bir statistikanı deyim ki, 7000-dən yuxarı insanlar fluoroqrafi müayinədən keçiblər. Bəl. Əsas budur, vərəmin birinci növdə aktiv aşkarlanmasıdır fluoroqrafi müayinədən. Əgər vərəmin şif formaları dediyimiz, o destruktiv olmayan, dağılma olmayan formalarında bu vərəmin müalicəsi qısa müddətdə mümkündür. Demək olar ki, 95% hallarda tam sağalma ilə. Hansı ki, xəstələr vaxtında müraciət olunmur, dedim, o destruktiv formalar əmələ gəlir. Bu formalarda müalicə çox çətindir. Bu ki, destruktiv formalarda xüsusi kaverinə, ağciyyələrdə əmələ gələn kaverinlarda dərmanların təsiri zəif olur. Bəli. Tam xəstəliyi, mikrobları qırıb qutarmaq mümkün olmur. Belə hallarda bəzən cərrahi müdaxiləyə də ehtiyac olur. Həmin ağciyyənin zədələnmiş hissəsi kəsilib atılır. Və yaxud vaxtında aşkar olunmadıqda bu xəstələrdə ağciyər ürək deyilən ağırlaşma inkişaf eləyir. Bəli. Və sonra ağciyər ürək çatmamazlığından da xəstələr dünyasını dəyişir, ağırlaşmalardan dəyişir. Həkim, vərəmdən qorunmaq üçün xüsusilə insanlar nə etməlidirlər, nəyi bilməlidirlər? Birinci növbədə xəstələr vaxtında aşkar olunmalı. Əgər keçici formadırsa, ailədən izolyasiya olunmalı. İzolyasiya olunması mümkün olmadıqda ayrıca otağa ayrılmalı, bir ayrıca adam maskadan istifadə etməli, ona qulluq edilməli. Evdə cari tamamlayıcı dezinfeksiya işlər aparılmalı, bütün kontaktlar yoxlanmalıdır. Uşaqlar və böyüklər. Xüsusən uşaqlarınızı məsəl üçün peyvətdən yayındırmayın. Valideynlərə müraciət edirəm. Yeni doğulmuşların 4-7-ci günlərində bir BCG peyvəndi olunur. Bəli, bəli. Vərəm əleyhinə peyvətdir. Bu peyvət düzgün vaxtında olunmadıqda görürsünüz, belə uşaqlar bədəni, çünki uşaqların bədəni immun sistemi zəif olduğu üçün infeksiya açıq qapıdır. Ona görə də belə uşaqlar ətrafda gəl yoluxucu xəstə varsa, vərəm meningitidir deyilən ən ağır bir xəstəliyə yoluxurlar və uşaqlar dünyasını dəyişirlər. Amma vərəm peyvəndi olunan uşaqlarda bu hal çox yüngül keçir, bəzən heç xəstəlik də əmələ gəlmir. Bax, birinci növbədə uşaqlarınızın peyvəndə olunmasında nəzarət etmək lazımdır. Xəstələri də vaxtında həkimə müraciət etməlidir. Yəni, bu işdə siz də mənimlə razılaşarsınız. Həqiqətən də insanların məsuliyyətsizliyi məsələsi var ki, bu işdə özünü qabaq şəkildə göstərir. Bəzi dünya ölkələrinə nəzər getirdikdə, orada insanların yaşayış tərzinə, həmin insanlar 3 ay, 6 aydan bir demək olar ki, onlarda check-up deyilən bir müayinə var. Gedirlər, yoxlanışdan keçirlər, tam şəkildə bütün bədənlərini, bütün səhətini yoxladırlar. Lakin Azərbaycanda belə deyil. Hətta belə bir deyim var ki, azərbaycanlılar son məqamda həkimə müraciət edirlər. Öləndə. Geyişmiş formada. Yəni, bu da artıq bəzi xəstəliklər, o cümlədən vərəm xəstəliyində artıq gecişmiş olduqda bunun müalicəsi olmuş. Mümkün deyil. Bəli. Mümkün deyil. Vaxtında düşmək lazımdır. İlkin məqamda. Özümüzdə biz bir narahatlıq hiss etdikdə həkimə müraciət etməliyik, müayinələrdən keçməliyik və bununla da səhətimizin qayğısına qala bilərik. Həkim, bəzi xəstəliklər var ki, bunun tibbi yolla da müalicəsi var və xalq təbabət deyiləm, necə deyərlər, təbii yolla da müalicəsi mümkündür. Bu vərəm xəstəliyində belə müalicə varmı? Təbii ki, var. Məsəl üçün, Orta Asiya ölkələrində kımıs deyirik. Bəli. At südündən alınan xüsusun mayidir. Ondan kımısdan istifadə olunur. O da insanın immun sisteminə çox yaxşı təsir eləyir. Digər vasitələr də var.
Əsas odur düzgün qidalanmaq. Vərəm xəstələrində xalq təbabəti düzgün qidalanmaq. Düzgün qidalanmadan istifadə etmək. İndi biz xəstəliyin erkən dövrlərində bal təyin eləmirik. Əsas süd məhsullarından qəbul eləmək lazımdır. Qatıqdır, süddür, şordur, bax belə kalsiyyətlərin zəngin olan preparatlardır. Vitaminlərlə zəngin olan qidalardır, meyvələrdir. Xüsusən ət qidalarıdır. Belə xəstələrdə güclənmiş qida rejimi deyirik. Normalda bizdən artıq gündə 200 qrama qədər ət deyir, 20 qrama qədər deməli, əsas yağdır, səhərlər qəbul olunmalıdır. Qida rasiyonu güclənməlidir, özlərini qripdən, soyuqdan qorumalıdırlar, zərərli vərdişlərdən əl çəkməlidir. Bax, bütün bunlara əməl etdikdə, dərmanları da düzgün qəbul etdikdə əlbəttə ki, xəstələr sağalır. Həkim, son dövrlərlə nisbətdə vərəm xəstələrinin sayı artıb yoxsa azalıb? 90-cı illərin əvvəllərinə nisbətən 10 dəfə bu xəstəliyin göstəricisi azalıb. Azalıb. Bəli. Təbii ki, bunun da müalicə üsulların tapılması, elmin, texnikanın, səhiyyənin inkişaf eləməsi. Bəs əlbəttə səhiyyəmiz indi, mən bir şeyi də qeyd edeyim, bunu burada deməmək mümkün deyil. Bəli, bəli, buyurun. O Yevlax şəhərində məsəl üçün səhiyyə sistemi tam yenidən qurulub. Bəli. Birinci Gigiyonia Epidemioloji Mərkəzi, bəli. Uşaq xəstəsi, xəstəxanası, Yevlax Mərkəzi Şəhər Xəstəxanası və Yevlax Mərkəzi, Yevlax Vərəm Əleyhinə Xəstəxanası. Bəli. Bizdə 2014-cü ilin yanvar ayının 10-undan istifadəyə verilib. Xəstəxanamız mərkəzləşmiş qazanxana sistemi, isti sistemi, yeməkxana, mətbəx, bütün ən müasir avadanlıqlar, rentgen aparatı, laboratoriya, bütün lazım avadanlıqlarla tam təhsil olunub, regionda analoq olmayan bir xəstəxanadır. Bunu da qeyd eləmək lazımdır. Biz olmuşuq orada, çəkilişlər aparmışıq, həqiqətən də sizin dediyiniz kimi var. Təbii ki, bu da sosial vəziyyəti aşağı olan insanların müalicə və müalicə, müayinə və müalicəsi üçün böyük əhəmiyyət kəsb eləyir. Onların vaxtında 50 almadan ictimai faydalı əməyə qayıtmasında mühüm rol oynayır bu şəraitini. Həkim, maarifləndirmə adına biz belə bir addım atdıq, sizi bu gün dəvət elədik. Çox sağ olun, təşəkkür edirik söhbət düşmüşkən. Və vərəm xəstəliyindən ona səbəb olan vərdişlərdən danışdıq. İnsanlar da bildi, bunun müalicə üsulları və necə yoluxurlar insanlar buna, bundan necə qorunmaq lazımdır, nələr etsək vərəmdən uzaq ola bilərik, bu kimi suallara tanış oldular. Siz bir səhiyyə təşkilatı kimi belə maarifləndirici tədbirlər aparırsınızmı? Təbii ki, belə maarifləndirici tədbirlər də aparırıq. Bizdə xüsusi proşurlar göndərilir xəstələr arasında, onu paylayırıq da, yayırıq da. Vaxtaşırı qəzetlərdə çıxış eləyirik, belə tədbirlər daim aparırıq, bugündən sonra da davam etdirəcək. İnsanların buna marağı nədir? Bəzi insanlar var ki, danışırsan, heç dinləmək istəmir. Marağı varmı, maraqlanırlar mı? Əlbəttə, təbii ki, təbii ki, təsir eləyir, bəli, xeyliqdə fərqi var. Həkim, danışıqlarınızın birində bir məsələni qabartdınız, düzgün qidalanma. Yəni, nəinki vərəm xəstəliyi, ümumiyyətlə, bütün xəstəliklərin səbəbi, onu yaradan zərrə də olsa bir amildən biri düzgün qidalanmamaqdır. Ümumiyyətlə, normal qidalanma nəyə deyilir? Hər bir insan normal qidalanma dedikdə nələri etməlidir, nələrə fikir verməlidir? Ən azı gündəlik rasiyonda hər səhər mütləq qida qəbul olunmalıdır. Hətta orada şəkərdən də istifadə olunmalıdır. Bir çox insanlar demək olar ki, həkim, səhər tezən heç yemək yemirlər, qida qəbul eləmirlər. Qətib elədir, səhər mütləq qida qəbul olunmalıdır. Bu rasiyonda əsas, yenə dedim, birinci növbədə yağda həll olan vitaminlər kərə yağındadır. Orqanizm ancaq kərə yağından daxil olur. Bunu qəbul eləmədikdə bu vitaminlər orqanizmə daxil olmur. İmmün sistem formalaşmasında antioksidantlar dediyimiz vitaminlər var. Üç cür vitamin. Bunlar bu qidalarla yedir. Yumurtadan istifadə eləmək lazımdır. Süd məhsullarından, kalsi bizə haradan daxil olur? Süd məhsulları, qatıqdır, peynirdir. Bir də ki, meyvələrdən daxil olur. Bunlardan istifadə eləmək lazımdır. Zərərli vərdişlərdən əl çəkmək lazımdır. Öz orqanizmi yoluxucu infeksiyalardan, qripdən, digər yoluxucu virus xəstəliklərindən qorumaq lazımdır. Belə xəstələr işə çıxmamalıdır. Bəli. Kollektiv içərisində çıxmamalıdır. Vaxtında izolyasiya olunmalıdır ki, ətrafı yayılmasın. Bütün bunlara əməl etdikdə təbii ki, orqanizmin sistemi normada olur və insan da xəstələnmir. Həddindən artıq qidalanma bu kimi xəstəliklərə səbəb ola bilərmi?
Yox, həddindən demərəm ki, həddindən artıq qidalanma, piylənmə xəstəliyi, həddindən artıq qidalanan adamlarda da görürsünüz, o piylənmə xəstəliyidir, o da hormonal bir xəstəlikdir. Təbii ki, bu vərəmə yox, görürsünüz, ürək damar sisteminə təsir edən, qan damar sisteminə təsir edən xəstəliklər, şəkər xəstəliyi əmələ gəlir həddindən artıq piylənməsi olan insanlarda. Vərəm xəstəliyi o dərəcədə rastlaşmır bu insanlarda. Həkim, düzgün qidalanmaqdan söhbət açdıq, xüsusilə də səhər yeməyindən. Və insanların, əvvəlcə də qeyd etdim, insanların bir çoxu artıq səhər yeməyi demək olar ki, bu vərdiş mi deyim, artıq bu vərdiş halına gəlibdir ki, onlar səhər yemirlər və günə başlayırlar, təbii ki, işə gedirlər, hərəkət edirlər, günorta isə və həddindən artıq şəkildə qidalanırlar. Həm birinci bu mədəni, necə deyərlər, təhlükə altında atmaqdır. İkinci də ki, səhər günə başlayarkən orqanizm birdən-birə gücə düşür. Belə ki, də xəstəliklər əmələ gəlir və biz bunun ən yaxşı halda pilənməyə səbəb olduğunu görürük. Ən pis halda isə bu xəstəliklərə gətirib çıxarır. Xüsusilə də insanlarımız artıq, necə deyərlər, öz məbləğlərini pis vərdişlərə xərcləyirlər. Ancaq meyvədir, siz vurğuladınız, qatıqdır, süddür, artı məhsullarıdır. Bundan gündəlik qida rasionuna əlavə etmirlər və xüsusilə də uşaqlarımızı bu lazımdır. Sümün inkişafında və yaxud müxtəlif xəstəliklərdən yayılmaq üçün kalsiumdur, D vitamini ilə zəngindir və valideynlərin də bu işdə üzərinə öhdəlik düşür. Onlar da uşaqlarını belə qidalara öyrəşdirməlidirlər. Hər şey uşaqlıqdan başlayır. Uşaqdan bu vərdişə yiyələnsək, qatıq yesək, süd yesək, pendir yesək, böyüdükcə də bu məhsullardan istifadə etmək bizdə vərdiş halına gəlib çıxa bilər. Hətta bəzi insanlar tanıyıram ki, ömründə bir dəfə də olsun ağartı məhsulu dilinə dəyməyib. Yəni, bu insanlarda təbii ki, belə xəstəliklərin yaranması normaldır. Və həkim, bir məsələni qeyd etmək istəyirəm, vərəm xəstəliyi, ona səbəb olan pis vərdişlər. Siqaretdən bəhs etdik, spirtli içkilərdən bəhs etdik. Daha başqa nələr buna səbəb ola bilər? Söhbət pis vərdişlərdən gelir. Başqa hansısa vərdişlərimiz ola bilərmi ki, vərəm xəstəliyinə səbəb olsun? Əsas 3 dənə, bu da siqaret, papiros, spirtli içkilərdir, bir də qidalanma məsələsidir. Bunları düzgün əməl etdikdə təbii, bir də xəstələrin vaxtında şikayətli vizualiyyəsəsi. Bunlar əsas profilaktikası vərəmi budur. Bəli. Həkim, sizə öz təşəkkürümü bildirirəm. Bugün demək olar ki, hər birimizi yaxından maraqlandıran bir mövzunu müzakirə etdik. Cəmiyyətin bəlası sayılır bu vərəm xəstəliyi və ona səbəb olan pis vərdişlər. Bunda da səbəbkar siz də mənimlə razılaşarsınız özümüzük. Bəli, üstünə tez düşməmək, erkən müalicə etməmək və bəzi səbəblər. Çox sağ olun, təşəkkür edirik. Sizə minnətdarlığımızı bildiririk. Bizim dəvətimizi yerə salmadınız və bugün bizim qonağımız oldunuz. Vərəm xəstəliyi və ona səbəb olan pis vərdişlərlə barədə söhbət açdıq. Əziz dostlar, bir daha qonağımızı diqqətinizə çatdıraq. Yevlax Mərkəzi Xəstəxanasının Vərəm Əleyhinə Şöbəsinin müdiri Bəyat Zaborov bizimlə idi. Bugün onunla müəyyən bir vaxt müddətində vərəm xəstəlikləri və ona səbəb olan pis vərdişlərdən bəhs etdik. Biz isə bugünlük sizinlə sağollaşırıq. Gedirik həftənin ilk iş günündə, birinci gün yenidən həmkarlarımız sizin qarşınızda olacaq. Sağ olun, salamat qalın. Gələn görüşlərdə görüşmək ümidi ilə.